Baxınız xeyir olsun, hörmətli izləyicilər. Bugün biz sizə Xırdalan şəhərinin tam mərkəzində köhnə bazara, təzə bazara yaxın bir məsafədə, Heydər parkına 50 metr, 100 metr məsafədə yeni tikili 16 mərtəbəli binanın 6-cı mərtəbəsində 3 otağa düzəlmə, təmirdən yeni çıxmış mənzili təqdim edirəm. Təqdimata başladığımız otaq mənzilimizin yataq otağıdır. Yataq otağının qarşı tərəfində yerləşir mənzilimizin balkonu. Balkon plastik pəncərə ilə bağlanılıb. Bina tam yaşayışlı binadır, 2 sürətli lifti və yeraltı qarajı mövcuddur. Burada yerləşir mənzilimizin zalı. Çox gözəl təmir edilmiş bir mənzildir. Zalın da qarşı tərəfində isə mənzilimizin ayrıca bölünmüş mətbəxidir. Mətbəxdə görürsünüz. Vitraj pəncərə ilə bölünüb. Mətbəx olan hər bir hissəsində poldur. Dövlət ipotekasından tam yararlıdır. İpotekası ayrılmış müştərilər. Buyurub müraciət edə bilərlər. Burada yerləşir uşaq yataq otağı. Yataq otağının da ölçüsü yaxşıdır. Görürsünüz. Burada yerləşir sanitar qovşaq. Sanitar qovşağın yeri istəp oldu. Koridoru təkrar göstərəm sizlərə. Giriş qapısı seyf qapıdır. Dəyişdirilib. Burada meybəl yığmağa yerdir. Qiymət açıqlama bölməsində qeyd edəcək. Ətraflı məlumat üçün buyurub zəng edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.